Salam əmlakçı kanalının izləyiciləri. Mənə həmişə sual verirlər son vaxtlar ki, bu rayon icra hakimiyyətlərindən iradlar gəlir zəbtlə bağlı. Ümumiyyətlə, bugün biz danışacağıq ki, zəbti onlar necə müəyyənləşdirə bilərlər. Yəni, əraziyə boş torpaq sahəsində mütləq zəbti müəyyənləşdirmək üçün ölçmə işləri həyata keçirilməlidir. Həm də hasarlanmadan öncə, torpaq sahəsini belə deyək, tikintiyə başlamamışdan öncə hansı işlər görülməlidir bu barədə? Hüseynli Partner şirkətinin təsisi və rəhbəri Memar Şahik Hüseynli ilə söhbətimiz olacaq. Sizi də dəvət edirəm. Diqqətli qulaq asın. Burada bir çox öyrənəcəyiniz məqamlar var. Şahik bəy, salam, xoş gördük. Salam, xoşunuz olsun. Mən hamını salamlayıram. Buyurun, ətraflı izah edin. Bugün biz burada hansı işləri görürük? Deməli, bizim fərdi yaşayış evi üçün ayrılmış torpaq sahəsi və yaxud qeyri yaşayış üçün ayrılmış torpaq sahəsinin çıxarışı olur və çıxarışa əsasəndə torpağın plan ölçü vərəqi olur. Torpağın plan ölçü vərəqində bizim torpağın döngə nöqtələri, yəni sərhədlənmiş kontur xəttimizi bildirmək üçün nöqtələr vardır. Bu nöqtələrin sayı 3-3-dən artıq ola bilir. Hal-hazırda torpaq sahəmiz çıxarış və çıxarışına əsasən plan ölçü vərəqi verilmişdir. Plan ölçü vərəqində 4 döngə nöqtəmiz vardır. 4 döngə nöqtəmizdən başlayaraq sağ dəqiqəmiz skamerini hərəkət edərək döngə nöqtələrin naturiyada tanınmasını həyata keçiririk. İndi hal-hazırda biz nöqtələrdən başlayırıq vurmağa. Bəli. Biz nöqtələrdən vurduğumuz kimi sağ dəqiqə istiqamətində olduğuna görə ən başlanacaq nöqtəsi bizdə 4 nöqtəli koordinat sistemindən işləyir. 4 nöqtəli döngə nöqtəsindən işlənir. Buradan başlayaraq hal-hazırda Vadif bəy topoqrafımızdır. 4-cü nöqtədən koordinatları yazıb. 4-cü nöqtədə koordinatlarımız Vadif bəy orada 406-659 bu rəqəmi videoda göstərin zəhməti isə X koordinatı üzrə tam nöqtədən sonra son rəqəm, 4 rəqəmi də öz əksini tapmalıdır. Yəni 77.01 rəqəmi də öz əksini tapmalıdır bir dənə zəhməti isə. Və Y nöqtəsi üzrə zəhmət isə Y nöqtəsi üzrə də orada var. 447 Y nöqtəsi üzrədir. Cəhətlərə görədir burada. Və beləliklə nöqtəyə təyin olunur. Nöqtənin təyin olunur. Nöqtənin təyin olunanda biz burada bizim topoqrafımız döngə nöqtələrin sistemləşmiş olaraq 4-cü nöqtəni tanıdır. 4-cü nöqtənin tanınanda burada əsas şikayətlərdən biri su tarazı düz olmalıdır. Nöqtənin təyin olunmalıdır. Nöqtə ən azı bu nöqtələrdə plus-minus 2 santiyə qədər 3 santiyə kimi fərq ola bilər. Yəni bu dəqiq ən dəqiq ölçmə. Ən dəqiq ölçmə hal-hazırda 2 milli. Burada hətta öz əksini öz tapır. Burada həmin xətanı göstərir. Ki burada 2 milli fərqlə xətanı verir. Nöqtənin dip hissəsində nöqtəni özünün axar istiqamətində verib. Bunu da deyim ki, çox qalın armaturla vurmaq lazım deyil və armaturdan sonra isə tarazı ikinci dəfə yoxlamaq lazımdır. Aha, indi biz icra eləyək prosesi. Reliefi bizim mövcud torpaq sahəsində 4-cü nöqtəni vurdu. 4-cü nöqtənin X və Y qoxların işarə elədi. Beləliklə biz bütün nöqtələri təyin edirik. Bəli, daha sonra isə tərpənməz nöqtəni, belə deyək də, kənar konturdan bilməyə və yaxud biraz geniş. Kənar nöqtədən tanınması və digər, belə deyək də, hadisələrin qarşısını almaq üçün tanıtma, yəni ilkin sınaq tanıtma düyünü vurmaq lazımdır. Bu bizim 4-cü nöqtədir. Bizdə əvvəlcədən qeyd edin ki, bizim torpa sahəmiz 1,3 soddur, yəni 103 metr kvadratıdır. Biz hal-hazırda 4-cü və 1-ci nöqtəni vuracaq. 1-ci nöqtə düzdür mü? 4-cü və 1-ci nöqtənin arasında məsafə 900 metrdir. Yəni indi hal-hazırda 4-cü nöqtəmiz buradır. İndi 1-ci nöqtəni vuracaq və ara məsafəsinin rulo metrə ilə ölçüləcək. Ki, doğruluğunu müəyyən edək. İndi biz keçirik. 1-ci nöqtədir. 1-ci nöqtə qeyd olunur. 1-ci nöqtənin daha bizim də koordinatları 4-dən 1, yəni ara məsafəsi 9 metr. Burada tam özünü tapır. Yəni bunun üçün topoqraf və yaxud layihəçi, memar və yaxud digər geodezi mühəndisinə ehtiyac yoxdur. Sadəcə vətəndaşın özü topoqrafı çağırır. Topoqraf dediyimiz sistemdə birləşir, asposta nöqtələri vurur və
və vətəndaş öz nöqtəsini oxudurur, tanıyır ki, nöqtələr arasında məsafə bu, döngə nöqtələr təyin olunur və digər dövlət orqanlarından və yaxud tikinti hasar işləri gördükdə bu nöqtələr üzrə belə deyə də, ortaq divar, yanaşı divar, qanunvericilik gözləmək şərti ilə hasarlanma işlərini davam edə bilər. Şahin bəy, indi bizim dinləyicilərimiz həmişə bunun maddi tərəflərində soruşurlar. Mütləq toxunaq. İndi dövlət orqanı bunu 4 nöqtəni 120 manata vurur və müraciətdən sonra haradasa 15 iş gün ərzində. Bəli, bəli. Daha sonra da 4 nöqtədən sonra əlavə nöqtə olarsa hərəsi 20 manat eləyir. Hesablanır. Biz də siz bildiyiniz kimi özəl təşkilatıq. Biz müştərilərin məmnuniyyəti deyilən konsepti qoruyuruq. Daha sürətli reaksiya verirsiniz. Sadəcə bizə müraciət eləyir. Müraciət zamanı torpağın çıxarışını yollayır, plan ölçü vərəqini yollayır və şəxsiyyət vəsiqəsini yollayır. Biz qeydiyyat alırıq şirkət daxilində, çünki bu bizim həm rəsmi tərəfdən qanunvericiliyimizdir, həm də torpaqların tanıtması zamanı gələcəkdə mübahisəli məsələlər olduqda məhkəmə prosedurunda layihəsi təşkilat olaraq, topografik təşkilat olaraq iştirak olduğumuzda. Yəni sizin bununla fəaliyyətlə bağlı lisensiyanız da var? Biz Azərbaycan İqtisadiyyat Nazirliyi tərəfindən lisensiya almışıq. Geodeziya mühəndisi işləridir, mühəndis geoloji işlərdir, hidrogeoloji işlərdir. Daha sonra isə torpaqların ilkin olaraq baş plan üzrə masivlərə bölünməsi. Yəni bir torpaq yox, deyək ki, 5 hektar ərazi ayrılıb, orada 100 fərdi yaşayış evi üçün 300-400 torpaqlar ayrılıb, qeyri yaşayış obyektləri üçün torpaq ayrılıb və yol məsələləri yol sisteminin ayrılması üçün belə deyə də baş plan üzrə naturaya oturtulması ötəlimizə göstərilir. Yəni bu demək olur ki, biz massivləşmə işində öz ötəliyimizə götürə bilirik. Həm layihə təşkilatı olaraq, həm də geodezi axtarış mühəndis işləri üzrə də bu işləri görə bilirik. Geodezi mühəndis geoloji axtarış işləri üzrə. Uşaqlar deyəsən birinci nöqtəni də müəyyənləşdirək, gedək onlara doğru. Birinci nöqtənin tanınması üçün armaturlanma və birinci nöqtənin məsafəsini həll etdik və bizim Valif bəy topografik nöqtəni, döngə nöqtələrini tanıtdı proqramda. Asposta qoşuldu, həmin o dördüncü nöqtə kimi proseduru davam elədi. Həmin prosedurda nöqtəni təyin etdikdən sonra isə bizim döngə tərpənməz nöqtəmizə vurduq ki, ilkin olaraq tərpənməz. Çünki bizim gələcək prosedurlarda tikinti və torpağın tanıtma üçün dövlət orqanı və ya hasarlanma prosedurusunu davam edəsin. Çünki niyə? Bu torpa tanınma oldu, artıq bizim torpa tanımımız var, layihə təşkilatı olaraq layihəmizi çəkirik. Daha sonra isə dövlət orqanlarından əraziyə baxış gəlir. Əraziyə baxış gəldikdə memarı baxış və baş plan üzrə baxış gəlir. Biz bildiyiniz kimi portala 2 sənəd yerləşir, memarlıq planlaşdırma bölməsi və baş plan bölməsi. Bizdə memarlıq planlaşdırma bölməsi, əmsal, tikinti əmsal, ara məsafəsi, qonşuluq, razılıq, digər məsələlərə baxılır. Amma baş plan üzrə baxılır, yol ilə ara məsafəmiz, daha sonra isə torpaqların döngə nöqtələri arasında məsafə ki, burada zəbt olunma var, digər zəbt olunmamız yoxdur və yaxud bizim, əgər burada indi boş ərazidir, amma hasarlanmış ərazilərdə kənara çıxmaları olduqda kənara çıxmaları nəzərə almaq lazımdır. Biz metrə ilə yoxlamanı həyata keçirək artıq. Hal-hazırda metrə ilə yoxlamanı həyata keçirdirik. Burada da metrəni də ilkin olaraq analiz eləməyə ehtiyac yoxdur. Fərq, siz o tərəfə gedin də. Bu hissədən keçirdirsiniz. Deməli, plan ölçüyə görə bizdə 9 metr olmalıdır. Biz həm də burada dəqiqləşdirməni ölçəcəyik ki, görək. 0-a kimi düş, 0-a kimi, 0-a kimi. Maraqlıdır, indi görək neçəyini göstərir. Deməli, məsafə 9 metr, bir dənə zəhmət etsə geniş də çəkin. Bəli, bəli, tam tamına 9 metr. 9 metr, bir dənə də geniş çəkin, buradan zəhmət etsə ki, yəni taram çəkilib, həmin nöqtə ilə fərd bir damcı qaldırın yuxarı ki, nöqtəni bilinsin ki, armatura tərpənməz nöqtəyə bağlıdır. 2, 4 və 1 nöqtələr arasında məsafə 9 metr. Bizim də plan ölçü vərəqində 9 metr göstərilir. Deməli, bizdə anlayış düzdür. İndi millimetrik dəqiqliklə, mənə adətən dinləyicilər, izləyicilər sual verir. Bizim texnologiya havadanlıq GPS aparatı son texnologiya aparatıdır. Biz hər il ümumiyyətlə üçün dəmi hər il kalibrofka edirik aparatları. Daha sonra isə əgər görürük ki, problemli məsələlər olub da hər il 3 aydan bir kalibrofkaya gedir. Kalibrofka, yəni cihazın yenilənməsidir. Yenilənməsidir. Tənzimlənməsidir. Tənzimlənməsidir, bəli. Daha sonra isə
müasir cihazlar çıxdıqca biz GPS-imizi, total station-imizi və digər ölçü vasitələrimizi də müasirləşdiririk. Mütəxəssisimiz indi ikinci nöqtəni daha doğrusu təyin edir. Biz indi hal-hazırda ikinci nöqtəni təyin edirik ki, saat əqrəbi istiqamətində 4, 1, bəli. 2. İndi biz burada nöqtəyə baxırıq. 1 ilə 2, 1 və 2, 11.5 metr ara məsafəsi var. Koordinatlarımızın da yazılması burada öz əksini tapmışdır. Yəni indi geçsək, əlbəttə baxacaq ki, 5 rəqəm nöqtədən əvvəl, 4 bəli. Rəqəm nöqtədən sonra. Dəqiq yəni bu nöqtə, belə deyək də, mərkəzləşmiş UTM sistemindən qeydiyyat almış nöqtələrdir. İndi hal-hazırda bizim nöqtələrimizdən eləyirik birincimizi. 1 o deməkdir ki, 1 ilə 2-nin arası. Yəni bir nöqtəmiz budur. 1 ilə 2-nin arası 4 1 qalır 3-cü nöqtə mən. Bəli. Daha sonra isə 3 ilə 4-ün arası avtomatik gözə alınır. Sadəcə ölçülüb belə deyə də vətəndaşa təhvil verilir, situasiyaya təhvil verilir. Biz indi gedək 3-cü nöqtəyə, 2-ci nöqtəyə doğru daha doğrusu. Bəli. Biz ikinci nöqtəyə doğru gedirik ki, 1 və 2 arasında məsafəni daha dəqiq təyin edək. Nöqtənin dəqiqliyinin koordinatları yazıldıqdan sonra zəhmət etsə Valif mənim, dəqiqlik millimetr ofikasında deyərsiniz. Bu siqnal Asposta qoşulduğuna görə P ilə işləyir, nöqtəni tapır və burada bizim nöqtəni tapanda aparatda hər hansı bir işarə çıxır mı Vali bəy? Burada, bəli. Aha. Orada onu diqqətli çəkək. Sağa sola nə qədər işarə gedilməlidir onu göstərir. Aha. Hətta 9 milli cəhətlərə görə nizamlanır. Bəli. Cəhətlərə görə nizamlanır. İndi bizim dərəcəyə görə və millimetr milliyə görə 2 milli fərqimiz var. Öz nöqtəsini orada tapır. Həmin nöqtəni tapır. Həm bizdə qrafik olaraq, həm də JPG olaraq nöqtələri özü tanıdır. Biz indi ikinci nöqtəni təyin elədik. Bunu dəqiqləşdirəndən sonra bir ölçməni həyata keçirək, görək buradakı məsafə həmin məsafəni verirmi? Deməli, birinci nöqtə ilə ikinci nöqtənin arasında bizdə məsafə 11 metr yarım olmalı. 5 metrdir, bəli. Bir də biz armaturlanmağı vuranda çalışdığımız qədər armaturuma şaquli olaraq, istiqamət olaraq vurmaq lazımdır. Yəni, ilk nöqtəsində bizim aparatımızın üç nöqtəsində baxdığımızda 7 cm kimi dəqiqliyi. Bəli. O nöqtənin dəqiqliyi burada alınmalıdır. Bu hissədən vur. Şeylə qaldır. 11.5. Şahiq bəy, bayaq biz qiymətlərdən danışarkən özəl şirkətlərdəki qiymətlərə toxunmadıq. Hər halda dövlət qiymətindən ucuz olar. Burada bizim belə deyə də qiymətlərimiz 4.2 kimi olur rəqəmimiz 120 manat. 4 nöqtədən sonra olur 1 nöqtəyə görə 25 manat olur. Bu qiymət Bakı Abşeronsun qayıt aiddir. Digər rayonlarda qiymətimiz olduqda isə və həftənin 5 günü aiddir. Onu da və əsas vurğulayaq ki, daha operativ reaksiya verirsən. Məsələn, bugün müraciət edirlərsə 3 gün ərzində ərazi olur. Əvvəlcədən təyin edirik ərazini və 3-cü günəcən ərazidə olur. Amma həmin vaxtı artıq olaraq sifarişi sənədlər toxusunu ötürür. Biz döngə nöqtələri, digər məsələləri, qiymət razılaşmalarını edirik. Müqaviləni mühürlü formada, skan formasında sifarişə göndərdik. İşdən sonra sifarişi razılaşma edir. Şirkətin hesab balansına ödəniş ödəyir. Ödəniş vasitəsilə. Orada şirkətin rəsmi adı və digər məsələlər orada ödənilən qanun vericiliyə əsasən hamısı göstərilir. Ödəniş ödəyir. İşdən sonra qəbzi ilə ərazidə bizə qəbzin verir. Müqavilə imza atılır. Müqavilənin kağız versiyası əraziyə gedilir. İmzalanır. Sifarişə təhvilləsinin tamamı işimizə təhvil təşəkkür edirəm Şahiq bəy. İnşallah kanalımızın izləyiciləri də bu xidmətdən faydalanarlar. Bir çox mübahisələrin, məsələlərin həlli bax belə ilkin mərhələdə bu mərc çəkmə işini həyata keçirməklə. Və biz mərc çəkmə işini biz boş ərazi üzrə təmin edirik. Bir dəfə təsadüf ilə hasarlanmış ərazidə çəkərik. İnşallah. Daha sonra isə iki, çünki bu iş elədir ki, boş ərazi üzrə var və hasarlanmış ərazi üzrə var. Orada da təyin nöqtələr təyin edir. Daha sonra isə video çıxışdan ictimai məlumatlar İnşallah. Təşəkkür edirəm Şahiq bəy. Samir bəy.
Növbəti videolarda görüşənə dək hələlik. Çox sağ ol.